Salam uşaqlar, bugün təniklər sistemi başlığından 3-cü bölmə ilə sizinlə davam edirik izahlara. Bildirmək istəyirəm ki, dərslərə qeydiyyatı aktivdir. Gördüyünüz nömrə ilə əlaqə saxlayaraq məlumat ala bilərsiniz dərslərimiz haqqında. Həm dərslərə, həm də sınaq qruplarına qeydiyyat aktivdir uşaqlar. Deməli, 3-cü bölmənin birinci sualı ilə başlayırıq. Birinci sualda deməli, birinci tərəfi, tənliyin birincisini ortaq məxrəci gətirəcəksiniz. X, Y orada ortaq məxrəcdir. Birinci sual. X, Y-ə gətirirsinizsə, uşaqlar, birincinin hər tərəfini, daha doğrusu birinci tərəfini vurursunuz Y-ə, ikincini isə vurursunuz X-ə. Onda olur Y üstəgəl X bərabərdir 3/8. Baxıb görürsünüz ki, X üstəgəl Y-in cavabı 12 verilib. Yəni, bunun sürətin cavabı artıq verilibdir, 12. 12 bölünsün X, Y bərabərdir 3/8. 3 ilə 12-ni hər tərəfdən 3-ə bölsəniz, burada 4 qalır, burada 1. Çarpaz vursanız tənasübü X, Y 4 vurulsun 8 bərabərdir 32 olduğunu alırsınız. Cavab olacaq Y variantı. Və keçirik ikinci suala. İkinci sualda nə edə bilərik? Deyir, təniklər sistemindən Y vurulsun, Y çıxılsın 2 hasilini tapın. Toplama üsulundan istifadə edə bilərik. Bunun üçün ikinci tərəfi -2-yə vuraq. İkinci tərəfi -2-yə vurursunuzsa, uşaqlar bunu biraz qalınlaşdırım. -2-yə vurursunuzsa, onda birinci tərəfi olduğu kimi saxlayın. 2x üstəgəl y kvadratı bərabər 6. İkincidə -2x, -2y bərabərdir -6. Tərəf-tərəfə toplayaq. Tərəf-tərəfə toplayanda görürük x dərc edir. Qalır y kvadratı çıx 2y bərabərdir 6 ilə -6 0 verir. Və buradan siz y-i ortaq vuruq çıxarsanız, elə sizdən tələb olunan ifadənin cavabını almış olursunuz. Bizdən soruşur da y vur, y çıxılsın 2. Elə cavabı 0 aldınız. Deməli, cavabımız C variantı imiş. Üçüncü sualda eyni qayda ilə gedəcəyik. Üçüncü sual daha sadədir. Çünki heç nəyə vurmağa ehtiyac yoxdur. Elə tərəf-tərəfə toplayan zaman y-lər islah gedir, əks ədədlər olduğu üçün. X kvadratı üstəgəl 2x bərabərdir. -2-nin 2-ci cəmi 0. Buradan x-i ortaq vuruq çıxarsanız, belə bir ifadə alır. Sizdən soruşulan ifadə həmin ifadədir. Cavabını biz 0 tapdıq. Deməli, cavab A variantı imiş. Dördüncü suala baxaq. Təniklər sisteminin ikisi y-ə soruşur. Uşaqlar, əvəz etmə üsulundan gedə bilərsiniz. Baxın, x çıxılsın y ifadəsi var. Aşağıda da x çıxılsın y ifadəsinin cavabını 3 verib. Onda x, y üstəgəl, x çıxılsın y ifadəsinin yerinə mən yazıram 3. Bərabərdir cavab 2. Buradan da x, y ifadəsini mən 2-dən 3 çıxaraq birbaşa alıram ki, -1. Yəni, x-i ayrı, y-i ayrı tapmağınıza ehtiyac yoxdur. Çünki sizdən x, y hasilini soruşur. Hasildə birbaşa görürüksə, ayrı-ayrı niyə tapıb özümüzü yoraq. Eyni ilə 5-ci suala baxırıq. 5-ci sualda tərəf-tərəfə toplaya bilərsiniz. Əvəz etməklə də gedə bilərsiniz. Elə tərəf-tərəfə toplasanız, mən görürəm ki, y-lər əks ədədlərdir gedir, x-lər əks ədədlərdir gedir. Sol tərəfdə ancaq x, y qalır. Sağda -4 ilə 5-in cəmi, yəni x, y olur 1. O da B variantı olacaq. 6-cı sualla davam edirik. 6-cı sualda x çıxılsın y cavabı 5 verir. Aşağıdakı suala baxanda mən görürəm ki, aşağıdakında müxtəsər vurmaya oxşuyur. Amma burada 2 artıqdır. Çünki müxtəsər vurma olması üçün gərək x kvadrat çıx 2xy üstəgəl y kvadratı ola. Ona görə həmin 2 dənə x kvadratını mən x kvadratı üstəgəl x kvadratı kimi parçalayıram. Yenə 2x kvadratını verir. Sadəcə parçalayıb ayrı-ayrı yazıram. Və misalın qalanını köçürdürəm. 2x kvadratını parçaladım. Qalanında deyir ki, 2xy mənfi üstəgəl y kvadratı bərabərdir 41. Buradan x kvadratın saxla olduğu kimi, bu hissə sənə 3'ü verir müxtəsər vurma düsturuna görə x çıx y-in kvadratını. X çıxılsın y 5'dir. Burada üstəgəl qoymalıyam. Üstəgəl.
X çıx y 5'dir. 5'in kvadratı bərabərdir 41. Oradan x kvadratı bərabərdir 41 çıxılsın. 5'in kvadratı 25'dir də 25. Onun da cavabı 16 olur. Cavab D variantı. 7-ci sualla davam edirik. 7-ci sualda da uşaqlar baxın. Müxtəsər vurma düsturuna oxşuyur ikincisi. Amma burada 2 artıqdır. Ona görə o 2 dənə y kvadratını biz parçalayacağıq. Sistemin birinci tənliyini olduğu kimi yazırıq. İkincidə parçalayanda x kvadratı üstəgəl 2x y üstəgəl 2 dənə y kvadratını biz y kvadratı üstəgəl y kvadratı kimi yazırıq. Onda buradan bura qədər x üstəgəl y-in kvadratı hasilini verir ilk 3 toplanan. Və x üstəgəl y-in cavabı axı 3'dür. Həmin 3'ü gətirib burada yerinə yazırıq. 3'ün kvadratı üstəgəl y-in kvadratı bərabər 18. Y-in kvadratı 18'dən 3'ün kvadratı, yəni 9'un çıxanda 9. Elə bizdən y kvadratını soruşmuşdu. Cavab 9. C variantı. Keçək 8-ci suala. X, y hasilini soruşur bizdən. Yenə ortaq məxrəci gətirərək tapa bilərik. Birinci veriləni yazıram. Və bunu ortaq məxrəcə gətirirəm. Ortaq məxrəc x, y hasilini elə x, y ortaq məxrəc x, y hasilidir. Birinci tərəfi gərək y-ə vuraq. İkinci tərəfdə gərək vuraq x-ə. Onda y çıx x bərabərdir 1/8 alırıq. İndi uşaqlar fikir verin. Əgər x çıxılsın y-in cavabı -4-dürsə, onda belə çıxır ki, y çıx x-in cavabı müsbət 4-dür. Çünki x çıx y ilə y çıx x əks ədədlərdir. Onda y çıxılsın x-in yerinə gətirib həmin tapdığım 4'ü yazıram. 4/x,y bərabər 1/8'dən çarpaz vuraraq tənasübü həll etsəm, x,y bərabər 4 vur 8, 32 olduğunu alıram. O da A variantında verilib. Və 9-cu sualla davam edirik. 9-cu sualda x çıxılsın y 6'dır. X çıx y 6'dır və bizə verilib x kvadratı üstəgəl y kvadratının 20 olduğu. Bunu iki cür gedə bilərsiniz. Ya bura köməkçi müxtəsər vurma düsturu tətbiq edərsiniz, ya da birincinin hər tərəfin kvadrata yüksəldərsiniz. Gəlin yüksəldək kvadrata. Müxtəsər vurma düsturuna görə 2 vur birinci vur ikinci üstəgəl ikincinin kvadratı bərabər 6'ın kvadratı 36. İndi toplananların yerini dəyişəndə axı cəm dəyişməz. Bunları bir yazıb 2x,y sağ tərəfdə yazıram. Buranın cavabını 20 veribdir bizə. 20 çıx 2x,y bərabər 36 isə, deməli mənfi 2x,y 36'dan 26'ın çıxanda 16'dır. Və hər tərəfi mənfi 2'yə bölsəm, x,y hasilini alıram mənfi 8. O da edir B variantı. Cavab B variantı. Keçirik 10-cu suala. 10-cu sualda da uşaqlar x üstəgəl y verilibdir 3. Bizdən kvadratları ilə əlaqəli bir şey soruşur. Deməli, mən verilən ifadənin hər tərəfin kvadrata yüksəldəcəm ki, kvadratla əlaqəli bir ifadə alım. Birincinin kvadratı üstəgəl birinci, ikinci hasilinin 2 misli, ikincinin kvadratı bərabərdir 9. Burada x kvadratı ilə y kvadratını yan-yana yaza bilərsiniz. Toplananların yerini dəyişəndə cəm dəyişməz. X kvadratı üstəgəl y kvadratı 25'dir. Üstəgəl 2x,y bərabərdir 9. Buradan 2x,y tapanda 9'dan 25 çıxırsınız mənfi 16. X,y də bərabərdir. Mənfi 16'nı 2'yə böləndə mənfi 8. Cavab olacaq D variantı. 11-ci sualda görək nə edirik? X-i soruşur bizdən 11'də. Uşaqlar, baxın, birinci ifadəni biraz sadələşdirə bilərsiniz. Necə? X-i ortaq vuruq çıxardarsınız. Onda qalır x üstəgəl 4x,y-dən də x-i çıxardığında 4y. Bu mötərizənin içərisinin cavabı da aşağıda verilib 3 olaraq. Bax, bu ifadənin cavabı deyilir 3'dür. Yəni x-i 3'ə vurub 18 alırsansa, deməli x-in neçədir? 18'i 3'ə böləndə 6. Cavab C variantı. Bəsit suallardan biridir 11. 12'də də eyni qayda ilə baxın.
Siz bu misala baxanda görürsünüz ki, hər iki tərəfdən y-i çıxarda bilərsiniz. Hər iki toplanan tərkibində var çünki. Onda qalır 2y çıxılsın 3x bərabərdir 12-yə. Sonra gedib ikinci təmliyə baxanda 2y çıxılsın 3x-in cavabının 3 olduğunu verildiyini görürsünüz uşaqlar. Y bərabərdir 12-ni 3-ə bölürsünüz 4. Cavab D variantı. 13. 13'də x-y hasilini soruşur. X-y hasili yaratmaqdan ötürü gərək birinci veriləni ortaq məxrəcə gətirək. 3x ilə 2y-in ortaq məxrəci 6xy-dir onların hasilləri. Bunu rasional kəsirlərdən də keçmişik. Deməli, birinci tərəfi siz gərək 2y-ə vurasınız. İkinci tərəfi də 3x-ə vurasınız. Bu şəkildə vurursunuz da uşaqlar. Onda olur 2y üstə gəl 3x bərabərdir 4. 2y üstə gəl 3x-in cavabını 1 veribdir. Baxın, sadəcə toplananların yeri dəyişdi. Mən bu ifadəni götürürəm, yerinə yazıram 1. 1 bölünsün 6xy-in cavabı 4'dür. 4'ün də məxrəcinə 1 atıram. Çarpaz vuranda 24xy bərabərdir 1. Oradan da xy-in hasilini tapacamsa, nə etməliyəm? 1-i 24-ə, yəni hasiliyə məlum vurğa bölməliyəm. O dedi C variantı. 13C. Keçik 14-cü suala. Eyni qayda ilə sərbəst işləyin, sonra mən yazandan yoxlayın uşaqlar. 3x vurulsun 2y elə 6xy kimi məxrəcdə yaza bilərik. Ortaq məxrəc gətirəndə bunu 2y-ə vurmalısınız, bunu 3x-ə vurmalısınız. Onda olacaq 2y çıx 3x bərabərdir 5. Deməli, 3x çıxılsın 2y-in cavabı əgər -1 verilibsə, bunun əksi 2y çıx 3x-dir. Əksidirsə, siz sol tərəfi əksinə çevirmişsiniz, cavabı da əksinə çevirməlisiniz. 1 deməkdir. Deməli, 2x çıxılsın 3y-in yerinə siz 1 yazmalısınız. 1 böl 6xy bərabərdir 5. 5'in məxrəcinə 1 atıb çarpaz vursanız 30xy bərabərdir 1 olacaq. Oradan da xy ifadəsi 1 bölünsün 30 gələcək, yəni cavab A variantı. Keçək 15-ci sualda görək nə deyir. 15'də artıq bizdən həllərini soruşur. Yəni konkret x neçədir, y neçədir, bunu tapmalıyıq. Bunu da həll eləmək üçün əvəz etməklə gedəcəm uşaqlar. Aşağıdan ya y ya x-i tapın. Bax, bu ikinci tənlikdə mən tutaq ki, y tapıram. Y tapsam 3 çıxılsın x-edir. Onu aparıb birinci tənlikdə yerinə yazıram. Yəni x kvadratı üstə gəl, y yazmıram, 3 çıxılsın x yazıram, kvadratı bərabər 89. Onda olur x kvadratı üstə gəl, 9 çıxılsın, hasillərin 2 misli 6x, x-in kvadratı. 89 da keçirdim bu tərəfə. X kvadratı olur 2x kvadratı, çıx 6x, 9'dan da 89 çıxanda -80. İndi uşaqlar hamısı 2-yə bölünən ədədlərdir, ona görə bölürəm. Düşünməlisiniz ki, vuranda -40, toplayanda -3 edən hansı ədədlər var? Viet teoreminə görə, daha doğrusu vuranda -40, toplayanda 3. Hansı ədədlərdir? Təbii ki, biri 8, biri də -5. Baxın, vuranda -40. Kim belə tapmaqda əziyyət çəkirsə, diskriminantla da gedə bilər. İndi, x-imiz 8 olanda, y-in cavabı olacaq, 3-dən 8 çıxanda -5. Eyni zamanda, y -5 olanda, yenə həmin tənlikdə yerinə qoysanız, x-in cavabın 3 çıx -5-dən, y-in cavabını daha doğrusu. X -5'dir. Bax, x-in yerinə -5 qoyunda 3 çıx -5, 3 üstə gəl 5 olur, yəni 8. Onda cütlük kimi yazanda birinci x1, y1 cütlüyünü, ikinci x2, y2 cütlüyünü yazın. Yəni 8, -5, 1 həldir. Bir də -5, 8 həldir. 8 -5, -5, 8 Y variantında verilib uşaqlar. Keçik 16-cı suala.
16 artıq başqa cür. 16-nı da bu cür əvəz etməklə yaza bilərsiniz, amma daha rahat variantı var. X kvadratı çıx y kvadratını siz x çıx y, x üstəgəl y kimi düşünə bilərsiniz. X çıxılsın y-in cavabı 7-dir. 7-ni nəyə vursanız 21 edər? 3-ə. Deməli, bura 3-dür. Siz özünüz yeni bir sistem yaradırsınız. X çıx y 7, x üstəgəl y bərabər 3 sistemini. Tərəf-tərəfə həll edirik. Sadə bir sistemdir. 2x bərabərdir 7 ilə 3-ün cəmi. Buradan x-i 5 alırıq. X 5-dirsə y-in cavabı neçə olacaq? Gətirib yerinə yazsaq. 5-in üstünə y gələndə 3 edirsə, deməli y-in cavabı 3-dən 5 çıxanda mənfi 2 olacaq. Məndən soruşmuşdu x vurulsun y hasilini, yəni 5 vurulsun mənfi 2, cavab eləyir mənfi 10. Mənfi 10-da y variantında verilib. 17-ci sualla davam edirəm. Ortaq məxrəcim x, y-dir. Onda siz, uşaqlar, birinci tərəfi vurmalısınız y-ə, ikincini x-ə. Y-dən x çıxanda olur 3,5. Fikir verin, x, y hasilinin cavabını ikinci tənlikdə verilib. X, y-in yerinə mən yazıram həmin cavabı, yəni 2-ni. 3,5-in də məxrəcində heç nə yoxdur. Çarpaz vursam tənasübü 2-ni 3,5-ə vurmalıyam. Onun da cavabı 7 eləyəcək. Bizdən amma x çıx y-in cavabını soruşur. Uşaqlar, y çıx x-in cavabı 7-dirsə, x çıxılsın y-in cavabı 7-nin əksi olacaq. Yəni mənfi 7. O da eləyəcək A variantı. Və 18-ci suala baxırıq. Birinci veriləni ortaq məxrəcə gətirək. X, y ortaq məxrəc. Onda birinci tərəfi y-ə, ikinci tərəfi x-ə vurmalısınız. Y üstəgəl x bərabərdir 2,5. Sonra x, y hasili 1-ə bərabərdir. X, y hasilinin yerinə gətirin yazın həmin verilən 1-ə. Böldüm 1-ə bərabər 2,5. Bunda məxrəci 1-dir. Çarpaz vursanız y üstəgəl 1 2,5. Buradan alırsınız A, y üstəgəl 1 yox, y üstəgəl x-dir o uşaqlar, sürətli x-dir. Y üstəgəl x. Buradan da alırsınız y üstəgəl x-in cavabını 2,5, yəni cavabınız A variantı. Bildinizdə uşaqlar, bu x, bu x-dir. Və 19-cu sualla davam edək. 19-cu sualda baxanda birinci tərəfdən x-in ortaq vuruq çıxartmaq olduğunu görürəm, mümkün olduğunu. Onda qalır x çıx y bərabərdir 0. Uşaqlar, bizə deyir ki, x çıxılsın y hasili 3-dür. Bunun yerinə 3 yazırıq. Yəni, x-i 3-ə vuranda 0 edir. Belə çıxır ki, x-imiz 0-dır. 0-ı gərək 3-ə vurum ki, 0 edir. X 0-dırsa, y-i tapmaq üçün x çıx y-in cavabının 3 olduğu axı bizə verilmişdi. Aparıb burada yerinə yazaq. 0-dan y çıxanda 3 qalır. Deməli, mənfi y 3-dür. Y-imiz mənfi 3-dür. Bizdən soruşur x kvadratı çıx y kvadratın. Yəni 0-ın kvadratı çıx mənfi 3-ün kvadratı. 0-ın kvadratı 0-dır, mənfi 3-ün kvadratı 9-dur. 0-dan 9 çıxanda mənfi 9 B variantı. Və 20-ci suala baxırıq. Birinci tənlikdən x ortaq vuruq çıxarda bilərsiniz. Onda qalacaq x üstəgəl y bərabərdir 0. Bizə x üstəgəl y-in 1 olduğu verilib. Yəni, x-i 1-ə vuranda 0 edirsə, belə çıxır ki, x 0-dır uşaqlar. Amma x üstəgəl y cəmini də 1 olduğu verilib. X-in yerinə 0 yazanda, 0 tapmışam da mən onu. Onda y-im olacaq 1 çıxılsın, 0, 1. Və x kvadratı üstəgəl y kvadratını soruşub. X kvadratı, yəni 0-ın kvadratı, 1-in kvadratı cavab eləyir 1. Y variantı. 21-ci sualla davam edirik. Birinci tənliyi olduğu kimi saxlayırıq. İkinci tənliyi hər tərəfin kvadrata yüksəldəcəyik.
Deməli, müxtəsər vurma düsturuna görə açsaq, x kvadratı çıx, 2x, y üstəgəl y kvadratı bərabərdir 9 olacaq. Toplananların yerini dəyişən zaman cəm dəyişməz. X kvadrat üstəgəl y kvadratın 1 yazaq və x kvadrat üstəgəl y kvadratın cavabının 65 olduğu verilmişdi. 65 çıxılsın 2x y-in cavabı 9-a bərabərdirsə, buradan 2x y-i tapmaq üçün 65-dən 9 çıxırıq. Qalır cavab 56. X y-in də cavabını tapanda 56-nı 2 yerə bölürük. Cavab olur 28. O da olacaq B variantı. Köməkçi müxtəsər vurma düsturu ilə də gedə bilərdiniz uşaqlar. Belə də gedə bilərsiniz. 22-ci suala baxıram. Yenə də birinci tənliyi olduğu kimi saxlayacağım. İkinci tənliyi hər tərəfin kvadrata yüksəldirəm ki, kvadratla əlaqəli bir şey alım. X kvadratı üstəgəl 2x y üstəgəl y kvadratı müxtəsər vurma düsturuna görə bərabərdir 16-ya. Toplananların yerini dəyişəndə bilirik ki, cəm dəyişməz. Və burada x kvadratı üstəgəl y kvadratının qiymətinin 10 olduğu verilmişdi bizim birinci tənliyimizdə. Onun üstünə 2x y gələndə 16 edirsə, deməli 2x y-in cavabı 16-dan 10 çıxanda 6-dır. Və buradan x y-i tapmaq istəyiriksə, hər tərəfi 2-yə bölürük. Cavabımız olur 3, C variantı. 23-cü sualla davam edirik. 23. Uşaqlar, əvəzləmə ilə gedək. Əvəzləmə üsulundan istifadə edəcəm. Yazıram x kvadratı üstəgəl 2 vur. Y-in yerinə x çıxılsın 1. 2 vur y yazıb, mən x çıx 1 əvəzləməsi edirəm yuxarıda. X kvadratı üstəgəl 2x, 2-ni mənfi 1-ə vuranda mənfi 2. 6-nı da keçirdin sol tərəfə. Sol tərəfə keçirdəndə işarəsi dəyişir. O zaman x kvadratı üstəgəl 2x çıxılsın 8 olacaq. B teoremindən gedəcəyik. 2 dənə ədəd var, düşünürük. Bunları vuranda x1 vurulsun x2 mənfi 8, yəni sərbəst həddi verir. Toplayanda isə əks işarə ilə götürülmüş ikinci hədd əmsalını, yəni mənfi 2-ni verir. Hansı ədədlərdir bu ədədlər? Təbii ki, biri mənfi 4, biri isə 2. Baxın, vuranda mənfi 8 eləyəcək, toplayanda mənfi 2. İndi y-i tapmaq istəyirik. Bizə demiş ki, y, x çıxılsın 1-ə bərabərdir. Əgər x-in yerinə mənfi 4 yazırıqsa, x mənfi 4 olarsa, mənfi 4-dən 1 çıxanda y-in birinci cavabı olacaq mənfi 5. Yox, əgər x-in yerinə 2 yazırıqsa, bax, mənfi 4-ü silirəm. X-in yerinə 2 yazırıqsa, 2-dən 1 çıxanda y-in cavabı olacaq 1. Cütlük şəklində yazırıqsa, x1, y1 birinci cütlükdür, x2, y2 ikinci cütlükdür. Yəni, mənfi 4 ilə mənfi 5 bir cütlüyü verir, yəni bir həlli, 2 ilə 1 digər həlli verir. O cavabımız da olacaq C variantında. Keçirik 24-cü suala. 24-cü sualda görürük ki, y-in birinin əmsalı 2-dir, birinin əmsalı mənfi 1. Eyniləşdirməkdən ötürü 2-yə vura bilərik. Birinci tənliyin hər iki tərəfini 2-yə vururuq. Və ikincini olduğu kimi köçürdürük. Tərəf-tərəfə topladığımız zaman y-lər əks ədədləri olduğu üçün gedir. Qalır 2x kvadratı üstəgəl x bərabərdir 36 və keçirdirik digər tərəfə. 36 keçəndə işarəsi dəyişir. Bunun köklərini tapmaq üçün müxtəlif üsullarınız var. Vuruqlara ayırıb tapa bilərsiniz uşaqlar. Cavabları buradadır. Vuruqlara ayırıb tapa bilərsiniz, diskriminantla gedə bilərsiniz. Gəlin elə diskriminantla gedək. B kvadratı çıxılsın 4ac. B-mizin yerində dayanıb, x-in əmsalı 1-dir. 1 çıxılsın 4 vur a2-dir. C-də mənfi 36. Bu 1 üstəgəl 8-i vuranda 200, 8-i 36-ya vuranda 288. Düz vurduqmu uşaqlar bunu? Cavab 289 olur. Diskriminant çıxır 289-dan 17. Çünki kök çıxır daha doğrusu. 17-nin kvadratı 289-dur. X-i tapmaq istəyirsə mənfi B üstəgəl kök altında diskriminant bölünsün 2A düsturuna əsasən mənfi B, yəni mənfi 1 üstəgəl 17 bölünsün 2 vur 2 yaza bilərsiniz. Yuxarı 16, 16-nı 4-ə böləndə 4.
İkinci kökü də tapanda mənfi b-dən diskriminantı kökü altında çıxıb bölməlisiz 2a-ya. Yəni mənfi 1 çıx 18 bölünsün 2 vur 2. Mənfi 1 çıx 17 daha doğrusu. Bu da eləyəcək mənfi 18 bölünsün 4. İxtisar etsəniz mənfi 4,5 onluq kəsir şəklində göstərsəniz daha doğrusu. Deməli x-in cavabı 4 olanda y nəyə bərabərdir? Aparıb birinci tənlikdə, ikinci tənlikdə yerinə qoymağımız daha rahat olar. Çünki o kvadrat tənlik deyil, xətti tənlikdir. X-in yerinə 4 qoyanda 4 üstəgəl 2y bərabərdir 0-dan. 2y mənfi 4 olacaq. Y də bərabər olacaq mənfi 2. Bu y-in birinci qiymətidir uşaqlar. İkinci qiymətini tapmaq istəyirsinizsə, x-in qiyməti mənfi 4,5 idi. Həmin tənlikdə mənfi 4,5 qoyun yerinə. Üstəgəl 2y bərabərdir 0. Yenə ikinci tənlikdə qoyuruq. 2y bərabər 4,5. Y də bərabərdir 2,25. Bu da y-in ikinci qiymətidir. Siz kökləri yazanda x-in birinci qiymətindən y-in birinci qiymətini bir qruplaşdırmalısınız. Bu edir x-də birinci qiymət 4 idi. Y-də birinci qiymət mənfi 2. 4 mənfi 2. Sonra x-in ikinci qiymətindən y-in ikinci qiymətini bir qruplaşdırmalısınız. X-in ikinci qiyməti mənfi 4,5 idi. Y-də isə 2,25. Baxaq görək hansı variantda. 4 mənfi 2, mənfi 4,5, 2,25 D variantında verilib uşaqlar. 24-cü sualın cavabı D. 25-ci sualla davam edirik. Deyir ki, x çıxılsın y bərabərdir 4-ə. Bunu yazıram hələ ki. İkinciyə baxaq. İkincidən x, y-i ortaq vuruq çıxarda bilərik. Birinci tərəfdə x-dən biri qalır, biri çıxdığı üçün. İkinci tərəfdə x, y-i çıxartdığınız üçün y-in biri qalır, 20. İndi x çıxılsın y-in cavabını 4 verib. Onda x vurulsun y vur 4 bərabər 20-dən siz x, y hasilini 20 bölünsün 4, 5 olduğunu alırsınız. X kvadratı üstəgəl y kvadratını soruşur. Köməkçi müxtəsər vurma düsturundan istifadə edək. Çıxması verildiyi üçün çıxmadan istifadə eləyəcəyik. X çıx y-in kvadratı üstəgəl 2x y şəklində köməkçi müxtəsər vurma düsturumuz var idi. X çıx y 4-dür. 4-ün kvadratı üstəgəl 2 vurulsun x y-də 5. 4-ün kvadratı 16 üstəgəl 10. Cavabınız olur 26 Y variantı. 26-cı suala baxırıq. 26-da 9x kvadratı 4x kvadratı 2x-in mötərizədə kvadratıdır. 9y kvadratı da 3y-in mötərizədə kvadratıdır. A kvadrat çıx B kvadratı müxtəsər vurma düsturuna görə uşaqlar bunu bir dəfə çıxın, bir dəfə də toplayın. A çıx B, A üstəgəl B yazdığınız kimi. İndi bizə bu üstə gəlməsinin cavabı verilibdir də 5, düzdürmü? Buranın cavabı neçə olsun ki, mən onu 5-ə vurum, 15 alım. Deməli, bu çıxmanın cavabı 3-dür. Onda bizim yeni tənliklər sistemimiz yaranır. 2x çıx 3y-in cavabı 3, 2x üstəgəl 3y-in cavabı da 5. Sistemi tərəf-tərəfə toplasaq, y-lər gedir 4x bərabər 8-dən, 8-i 4-ə bölərək x-i 2 alırıq. X 2-dirsə fərqi yoxdur, hansısa birində yerinə qoyun. 2-in x-ə, yəni 2-yə vuranda 4. Üstəgəl 3y bərabərdir 5-dən. 3y bərabərdir 1, y də 1 bölünsün 3 alırıq. Və məndən nə soruşub? X üstəgəl y cəmini soruşub. 2 üstəgəl 3-də 1, yəni 2 tam 3-də 1 cavab D variantı olacaq. 27-ni də eyni qayda ilə gedirik. Eynisidir, sərbəst işləyin, sonra mən yazanla müqayisə edərsiniz. 27. Baxın, x kvadratı çıx 4y kvadratı 2y-in mötərizədə kvadratı, düzdürmü? Mən bunu müxtəsər vurma düsturuna görə hesablasam bir dəfə çıxacağım, bir dəfə toplayacağım. Mənə çıxmanın cavabının 7 olduğu verilibdir. Bax, buranın cavabı 7-dir. 7-ni nəyə vursam mənfi 35 edər. Deməli, bu toplamanın cavabı mənfi 5 olacaq. 7-ni mənfi 5-ə vurum ki, mənfi 35 etsin. Yeni sistemimiz yaranır. X çıx 2y 7, x üstəgəl 2y isə mənfi 5 deyirik.
Tərəf-tərəfə toplayan zaman bunlar gedir. 2x bərabərdir 7-nin üzərinə mənfi 5 gələndə 2. Deməli, x 1 imiş uşaqlar. X 1-dirsə aparın hansındasa birində yerinə qoyun. Tutaq ki, burada yerinə yazıram. 1 çıx 2 y-in cavabı 7-dir. Deməli, 2y mənfi 6-dır. 1-dən 7 çıxırsınız. Y-də bərabər mənfi 6-nı 2-yə böləndə mənfi 3. Məndən x, y hasili tələb olunub. X-in cavabı 1, y-in cavabı mənfi 3. Onda cavabımız olacaq elə mənfi 3 A variantı. 28-ci suala baxırıq. 28-ci sualda aşağını kvadrat kimi göstərmək olmur 4y görürsünüz uşaqlar. Ona görə neyiniyə? Toplama üsulunu tətbiq eləyək. Amma ilk öncə gərək yuxarını 4-ə vuraq ki, orada y-in əmsalı 4y olsun. İkincini olduğu kimi saxlayaq. Baxın, bunları toplayan zaman bunlar gedəcək. Qalır x kvadratın birinci yazıram. Üstə gəl 4x bərabərdir 5 ilə 16-nın cəmi 21. Bunları keçirdirəm sol tərəfə hamısını. Viet teoreminə görə yaza bilərsiniz. Uşaqlar, Vietə görə x1, x2 mənfi 21 olmalıdır. y1, y2 olmalıdır. Toplayan daha doğrusu. Y-ləri tapmamışıq. Kələ y1, y2-ni tapaq. x1 üstə gəl x2-nin cəmi, köklərin cəmi əks işarə ilə götürülmüş ikinci hədd əmsalı. Bunlar da hansı ədədlərdir deyin görüm. Mənfi 7 ilə 3. Deməli, x1, x2-ni tapdıq. İndi y1, y2-ni tapmalıyıq. Ondan ötürü də birinci tənliyimizdən istifadə edəcəm. X üstə gəl y-in 4 olduğu verilmişdi lap başda bizə, heç bir dəyişiklik etmədən öncə. X-in cavabı mənfi 7 olanda y-i tapırıq. 4-ün üstünə 7 gələrək 11. Bu y-in birinci cavabıdır. X-in cavabı 3 olarsa, 3-ün üstünə y gələndə burada yerinə qoyuruq da uşaqlar. Cavab 4 edirsə, deməli y-in ikinci cavabı 4-dən 3 çıxanda 1. x1 vur x2 üstə gəl y1, y2. Yəni mənfi 7 vurulsun 3, üstə gəl 11 vurulsun 1. Mənfi 21-in üstünə də 11 gələndə cavabınız mənfi 10 edəcək. Yəni C variantı. Keçirik 29-cu suala. Eynisidir uşaqlar, eynisi sərbəst yazın. Çalışın sərbəst yazasınız və yaza biləcəyiniz bir sualdır. Baxın, aşağıda y-in əmsalı 3-dür, yuxarıda y-in əmsalı 1-dir. Onu 3-ə vuraq ki, eyniləşdirək. 3x çıx 3y bərabərdir 15. X kvadratı üstə gəl 3y bərabərdir mənfi 5. Tərəf-tərəfə toplayırıq. 3y-lər gedir. 3x üstə gəl x kvadratı bərabər 10. Birinci x kvadratını yazaq. Onu da keçirdək bu tərəfə. Uşaqlar, Viet teoremindən həll eləyək. 2 dənə kök var. Onları vuranda sərbəst hədd verir və toplayanda əks işarə ilə götürülmüş ikinci hədd əmsalını verir. Yəni mənfi 3. Hansı ədədlərdir? Mənfi 5 və 2 təbii ki. İndi biz birinci tənliyi bir də köçürdək. X çıx y bərabər 5 verilmişdi. Heç bir dəyişiklik etmədən öncə. X-in yerinə mənfi 5 yazaq. X-in yerinə mənfi 5 yazıb y-i tapsaq, onda mənfi y bərabərdir 10. 5-i sağ tərəfə keçirdirik də. Y də bərabərdir mənfi 10 olur. Buna da y1 deyək. X-in 2 qiymətini qoyuruq yenə burada yerinə. X-in yerinə 2 yazanda 2-dən y çıxanda 5. Mənfi y alıram 3. Deməli, y bərabərdir mənfi 3. Bu da y-in ikinci qiyməti. Bizə deyir ki, x1, x2 üstə gəl y1, y2 hasilini tap. X-lər mənfi 5 ilə 2-dir. Y-lərin cavabı isə mənfi 10, y1. Bir də mənfi 3. y1 və y2. Deməli, bunları hesablayanda mənfi 10 üstə gəl 30 cavab eləyəcək 20. O da A variantı. 29-un cavabı A variantı. Keçirik 30-a. 30-cu sualda tam kvadrata yığmaqla həll edəcəyik uşaqlar.
Baxın, x kvadratı çıx 3x yazılıb. Bir də y kvadratı üstəgəl 4y yazılıb. X kvadratı çıx 3x deyil, bu 2x'dir. X kvadratı çıx 2x'in üzərinə elə bir ədəd gəlməliyik ki, müxtəsər vurma düsturunu versin. Yəni, nəyinsə kvadratını versin. Nəyin kvadratını verəcək? X kvadratı x'in kvadratıdır. Bu ortadakı 2-ni 2 yerə bölürsünüz. 2 yerə böləndə 1 düşür, həmin 1-in kvadratını gəlməlisiniz bura. Çünki bu bizə verməlidir. X çıx 1-in kvadratı. Fikir verin. X kvadratı açanda çıx 2x üstəgəl 1-i çatmırdı, 1-i biz əlavə elədik. Sonra eyni qaydanla y kvadratı üstəgəl 4y yazılıb, düzdürmü? Bunun da üzərinə bu 4y-i 4-ü 2-yə bölürsünüz. 2, 2-nin kvadratını gəlirsiniz. Bu bizə verir nəyin açılışını? Y üstəgəl 2-nin kvadratını. İndi fikir verin, burada 5 yazılmışdı da. Elə bir ki, siz 5-i parçaladınız 1-lə 4-ə, 1-ni bir tərəfə əlavə elədiniz, 4-ü də bir tərəfə. Ona görə 5-i artıq yazmayacaqsınız. Aşağıda da bu 3 dənənin yerinə kvadrat qoyduq. Arada toplam işarəsi və cavab 0-dır. 2 kvadratın cəmi 0 olması üçün onlar ayrı-ayrılıqda gərək 0 ola, əks halda cəm 0 edə bilməz. Belə çıxır ki, x 1-dir, y də -2. X, y ədədlərinin hasilini soruşur. 1 vurulsun -2 cavabımız olacaq. -2 y variantı. Və keçirik 31-ci suala. Ortaq məxrəci gətirək. Uşaqlar, ortaq məxrəci gətirəndə çünki x, y hasili yarada bilərsiniz. Ortaq məxrəciniz elə x, y hasili. Onda baxırıq sürətə. Deməli, birinci tərəfi siz vurmalısınız x-ə, ikinci tərəfi vurmalısınız y-ə. Onda olacaq x-in kvadratı üstəgəl y-in kvadratı bərabərdir 2. Düzdürmü? Bunu həll eləyib x, y-i tapmağın müxtəlif qaydaları var. Amma biz hansı ilə gedək uşaqlar? Gəlin elə yuxarıya köməkçi müxtəsər vurma düsturunu tətbiq edək. Yuxarıya köməkçi müxtəsər vurma düsturunu toplama ilə olanı yazacağım. X üstəgəl y-in kvadratı çıx 2x, y. Bunu da çarpaz vuranda bərabərdir 2x, y yazıram. X üstəgəl y-in cavabı 4 idi. Yazırıq 4-ün kvadratı bərabərdir. Bunu da atın bu tərəfə, toplayın, eləyin 4x, y. 4-ün kvadratı 16-dır. 4x-y bərabərdirsə, deməli x-y tapmaq üçün 16-nı 4-ə bölürsünüz. Cavab 4B variantı. 32-ci sualda eyni qayda ilə yazaq. Ortaq məxrəc x, y hasildir. Birinci tərəfin məxrəcində x yoxdur, ikincinin məxrəcində y yoxdur. Ona görə vururuq. X kvadratı üstəgəl y kvadratı bərabərdir. 3/3də uşaqlar, gəlin çevirək düzgün olmayan kəsrə. 3-də 3-ü 3-ə vurub üstünə 1 gələndə 10. Deməli, yenə köməkçi müxtəsər vurma düsturun, amma toplama ilə olanı tətbiq eləyəcəyik. Çünki bizə şərtdə toplaması verilib. Toplama ilə olan verildiyi üçün x üstəgəl y-in kvadratı çıx 2x, y yazıram. Bölünsün x, y bərabərdir 10/3. Uşaqlar, bizə x üstəgəl y-in 4 olduğu verilib. Bax, bu ifadə 4-dür. 4-ün kvadratı da 16. 16 çıx 2x, y bölünsün x, y bərabərdir 10/3. Çarpaz vursam 10x, y bərabərdir 48 çıxılsın 6x, y. 6x, y atırıq bu tərəfə. Olur 16 dənə x, y axı toplanacaq. Buradan da x, y tapmaqdan ötürü 48-i 16-ya bölürük. Cavab 3D variantı alınır. Və keçirik 33-cü suala. 33. Maraqlı suallardan biridir uşaqlar. Vuruqları ayırma ilə həll eləyəcəyik. Birincini olduğu kimi köçürdürəm. Fərqli üsullarla getmək olur uşaqlar. Fərqli üsullarla necə? Aşağıdan y-i tapıb, aparıb yuxarıda əvəzləmə eləyə bilərsiniz və yaxud burada vuruqları ayırma ilə gedə bilərsiniz. Ortadakı toplananı biz elə parçalamalıyıq ki, toplayanda -3, vuranda 2 ilə 1-in hasili, bunun əmsalı 1-də axı. 2 ilə 1-in hasilini versin, toplayanda da -3-ü versin. Deməli, -2 ilə -1-dir.
Bunu çox hədlin vuruqlara ayrılmasında eləmişdik uşaqlar, yadınızdadırsa. Baxın, 3xy-in yerinə, -3xy-in yerinə bunları yazdım, parçaladım. Və bunu 2-2 vuruqlara ayıracağım. 2-2 götürdüm, 2x'i çıxartdım, qaldı x çıx y, çıx. Buradan da y çıxartdım, qaldı x çıx y. X çıx y çıxardanda ortaq vuruq. Qalır 2x çıxılsın y bərabərdir 21. 2x çıxılsın y-in cavabını 7 verib uşaqlar. Bu mötərizənin cavabı onda neçə olsun ki, mən onu 7-yə vuranda 21 olsun. Deməli, bu mötərizə 3-dür. Biz sonra yeni bir sistem alırıq. X çıx y 3-ə, 2x çıx y 7-yə bərabərdir. Siz bunları tərəf-tərəfə çıxa bilərsiniz və yaxud mənfiyə yuxarını vuraq. Uşaqlara adətən belə rahat olur. Yuxarını mənfiyə vursaq, -x üstəgəl y bərabərdir -3. Aşağını olduğu kimi saxlayın və tərəf-tərəfə toplayın sistemi. Onda y-lər gedir, x bərabərdir -4 qalır. X -4-dürsə, y-i tapmaq istəyirsə, aparın birində yerinə qoyun. Tutaq ki, burada yerinə qoyuram. 2-ni -4-ə vuranda -8. Burada nə olacaq? -y bərabərdir 8 sağa keçib 7-lə toplanır 15. Deməli, y-in cavabı -15 olur. Və bizdən nə soruşmuşdu? X, y hasilin. Nəysə düz yazmamışıq uşaqlar. Nəyi düz yazmadıq ki burada? Deməli, vuranda 21 eləyirdi. X çıx y 3, 2x çıx y 7. Mənfiyə vurduq. X bərabərdir 4-ə uşaqlar. Bura fikir verin. 7 ilə -3-ü toplayıb -4 yazmışam. X bərabərdir 4. Müsbət 4. Onda müsbət 4-ü gətirib burada yerinə qoyanda 2-ni müsbət 4-ə vuranda -8. Və burada, qoy buranı silim, səhv yazmışam. Müsbət 8 isə -y bərabərdir 7-dən 8 çıxanda -1, y də bərabərdir 1. Bizdən soruşur x, y hasilin. X-i müsbət 4, y isə müsbət 1, hasil eləyəcək 4-ə bərabər. 34-cü sualla davam edək. 34-ü də vuruqlara ayırmayla gedəcəm uşaqlar. Baxın, birinci tənliyi köçürdürəm bura. Əvəz etməklə də gedə bilərsiniz. Yenə təkrarlayıram. İkisi məsələn tapıb aşağıda aparıb yuxarıda yerinə qoya bilərsiniz. Amma daha maraqlı üsul vuruqlara ayırmada, ona görə onunla gedəcəm. Deməli, uşaqlar, vuruqlara ayıranda biz nə edirdik? 3 ədlini. Ortadakını biz elə parçalamalıyıq ki, elə 2 toplananı. Həmin 2 toplananın əmsallarının hasili 1 ilə 2-nin hasili, yəni bu kənardakıların hasilini versin, yəni 2-ni versin. Cəmi isə 3-ünü versin. Vuranda 2 toplayanda 3 edən ədədlərimiz elə 2 ilə 1-dir. Deməli, ortadakı 3 dənə xy, 2 dənə xy, bir də 1 dənə xy parçalayırıq. O biri yazmazlar da uşaqlar. Ona görə elə xy şəklində yazıram. Sonra başlayırıq bunu vuruqlara ayırmağa. 2-2 qruplaşdırırıq. Məsələn, bunların ikisindən x-i çıxarsanız, x üstəgəl 2y qalacaq. Bunların ikisindən də y-i çıxarsanız, yenə x üstəgəl 2y qalacaq. Və hər iki tərəfdə yenidən x üstəgəl 2y ifadəsi yarandı. Qaldı x üstəgəl y. 24-ə bərabərdir. İndi bizə verilib ki, x üstəgəl 2y-in cavabı 8-dir. Baxın, tənliklər sisteminin ikinci tənliyində verilib. 8-i biz nəyə vuraq ki, 24 etsin? Deməli, bu mötərizənin içərisi 3 olmalıdır. 8-i 3-ə vurum ki, 24 olsun. Və bizim yeni tənliklər sistemimiz yaranır. X üstəgəl 2y 8, x üstəgəl y isə 3. Tənliklər sistemini uşaqlar tərəf-tərəfə topladığımız kimi tərəf-tərəfə çıxa da bilərik. Əgər əmsallar eynidirsə, bunları çıxın, geçsinlər. 2y-dən y çıxanda y, 8-dən 3 çıxanda 5. Y5 isə gətirin yerinə qoyun, x-i tapın. Məsələn, ikinci tənlikdə yerinə yazıram. X üstəgəl y-in yerinə 5 yazdım. Deməli, x-imiz olacaq -2, 3-dən 5 çıxanda. Və bizdən tələb olunan nədir? X, y hasili. X-in cavabı -2, y-in cavabı 5, hasili isə -10, cavab Y variantı olacaq. 35-ci sualda nə edəcəyik uşaqlar?
35 görürsünüz, hərəsi fərqli üsullarla gedir, maraqlıdır. Bax, bunu keçirdim bu tərəfə. Bunu o tərəfə keçirsəniz düstur olar və yaxud heç o tərəfə keçirmədən belə keçirtməyə bilərsiniz. Buradan nə edə bilərik? Köməkçi müxtəsər vurma düsturu x üstəgəl y-lə hesablayıb yaza bilərik. Görüm nə edə uşaqlar. Gəlin köməkçi müxtəsər vurma düsturundan istifadə edək, amma üstəgəli verilibsə üstəgəlindən yazacağıq. Yəni x kvadrat üstəgəl y kvadratın yerinə x üstəgəl y-in kvadratı çıx 2xy yazırıq. Sağ tərəfi olduğu kimi köçürdün. 2xy. Deməli, bizə x üstəgəl y-in cavabının 10 olduğu verilib. Bunun yerinə 10 yazanda onun kvadratı olur 100. Buradan sağdan və soldan eyni ifadələr olduğu üçün bunlar gedir. Qalır 5x-ə bərabər. Deməli, x-in cavabı olur 20. 100-ü 5-ə böldü 20. İndi bizə vermişdi axı x üstəgəl y-in cavabı 10-dur. Uşaqlar, x-in cavabı 20-dirsə, 20-nin üstünə y gələndə 10 edirsə, deməli, y-i tapanda 10-dan 20-ni çıxırıq, mənfi 10 qalır. Və x vurulsun y hasilini soruşub, 20-ni mənfi 10-a vurursan, cavab edir mənfi 200. Yəni, Y variantı. Keçirsən 36-cı suala. Yenə köməkçi müxtəsəri tətbiq et ikinci tənliyə. Amma çıxması verilib deyənə sən də çıxmadan istifadə elə. Yəni, x kvadrat üstəgəl y kvadratın yerinə x çıx y-in kvadratı üstəgəl 2xy yazmalısınız. 9 çıx 2xy-ə bərabərdir. İndi burada x çıxılsın y-in cavabı 5 idi. Bunun cavabı 5-dir. 5-in kvadratı olacaq 25. 25 üstəgəl 2xy. Bu 2xy-i də keçirdirəm bunun yanına. Bərabərdir 9. Olur 4xy. Uşaqlar, 25-i də atın sağa. Sağ tərəfə keçəndə işarə dəyişib olacaq mənfi. 9-dan 25 çıxanda mənfi 16. Onda x, y hasili eləyir. Mənfi 16-nı 4-ə böləndə mənfi 4. Cavabımız olur A variantı. 36 A variantı. Və keçirik 37-ci suala. Eynisi. Baxın uşaqlar. Toplama verilib deyə yuxarıda. Siz köməkçi düsturu tətbiq edəndə ikinci tənliyə toplama ilə əlaqəli olan düsturu yazacaqsınız. X kvadrat üstəgəl y kvadratı, x üstəgəl y-in kvadratı çıx 2xy deməkdir. Sağ tərəfin olduğu kimi yazırsınız. X üstəgəl y 5'dir. Bax, bunun cavabını 5 verir. 5'in kvadratı 25. Çıx 2xy. Bu 2xy də keçirt bu tərəfə. İşarəsi dəyişəcək. Bərabərdir 29. X-y'lərə baxanda mənfi 2, mənfi 2 olur. Mənfi 4xy. 25'i də keçir sağ tərəfə. Onda nə olur? Mənfi 4xy bərabərdir 4. Buradan da x-y hasilini tapırsan, 4'ü mənfi 4'ə böləndə mənfi 1 cavab C variantı. Və keçirik 38-ci suala. 38'də x-y hasilini istəyir. X-y hasilini tapmaq üçün 38'i toplananların yerində dəyişirəm. İkinci tərəfə baxın. Bax, x kvadratı üstəgəl y kvadratını birinci yazıram. Üstəgəl 3xy ikinci. Yenə yuxarıda tətbiq elədiyimiz qayda ilə gedəcəyik. X kvadrat üstəgəl y kvadratına köməkçi müxtəsər vurma düsturunun toplama ilə olanı. Yəni, x üstəgəl y-in kvadratı çıx 2xy yazacağıq. Misalın davamının olduğu kimi köçürdürəm. X üstəgəl y-in cavabını 3 verib. Bunun cavabı əgər 3-dürsə, kvadratı 9 olacaq. 9 çıxılsın. 9 çıx yazmayaq da, uşaqlar. Bunlar ikisi bir yerdə nə verir? Müsbət xy verir. Bərabərdir 11. Xy-in də cavabını tapanda 11-dən 9 çıx. Cavab 2B variantı. 39-la davam edirik. Görək neyniyək ki 39'a uşaqlar. 39'a da yenə uşaqlar baxın. Y kvadratı ilə x kvadratın yan yana yazıram. Toplananların yerini dəyişdim. Heç nə eləmirəm. Bax, bu 3xy sonra yazıram. Baxın. X kvadratı ilə mənfi 3xy-in yerini dəyişdim. Burada da bunların yerini dəyişəcəm. Birinci müsbət y yazıb, sonra x yazacağım.
İndi deyəcəm niyə? Çünki y çıxılsın x-in cavabı bizə verilib. Baxın 2 verilib. Bunun yerinə 2 yazacağım. İndi bura hissəyə x kvadrat üstəgəl y kvadratına köməkçi müxtəsər vurma düsturunun çıxma ilə olanı, yəni y çıx x-in kvadratı üstəgəl 2x y əvəzləməsi edirəm. Sonra misalın bu 3x y olduğu kimi yazdım. Bu hissənin cavabı 2 verilmişdi. 2 üstəgəl 9. Vəssalam. Y çıx 2-in cavabı 2-dir uşaqlar. 2-nin kvadratı 4. 2xy ilə mənfi 3xy-in cavabı mənfi xy. Burada 11. Aydındırmı? 4 ilə 11, 15. Xy-i də keçir sağ tərəfə. Xy-in cavabı olsun 15. Y variantı. Bu. Keçirik 40-cı suala. Görək 40-da nə edək? 40-da uşaqlar nə edə bilərik? Y-i tapıb yuxarıda əvəzləmə eləyə bilərik. Tərəf-tərəfə toplasaq y-lər gedəcək, amma alınan ifadənin tərkibində təzədən x və y ikisi də qalacaq. Ona görə uşaqlar ən yaxşısı nə etmək olar? Müxtəlif üsullarla getmək yolu keçirdib vuruqları da ayıra bilərsiniz. Gəlin vuruqlara ayıraq. Maraqlı üsullarla gedək də uşaqlar. Bax, biri keçir. Əvəz etmə onsuz da hər yerdə istifadə edə bilərsiniz. Buradan y-i tapırsınız əvəz etmədə, aparıb yuxarıda yerlərinə yazırsınız. Amma daha qəşəng üsullar, vuruqlara ayırma ilə olan üsullar daha maraqlıdır. Biri keçirdiniz birinci tənlikdə, heç nə eləmədiniz. Sadəcə biri keçirtmişsiniz. Və sonra burada 2 götürüb ortaq vuruq çıxardaq. X-i götürəndə y üstəgəl 1 qalır. Buradan mənfini keçirdəndə mötərizənin qarşısına belə bir şey alırsınız və burada hər tərəfdən y üstəgəl 1-i çıxanda qalır, çıxardanda. X çıxılsın 1 qalır. Hasil 0-a bərabərsə vuruqlar ayrı-ayrı 0 olacaq. Yəni x üstəgəl 1 0 ola bilər və ya daha doğrusu y üstəgəl 1 0 ola bilər və ya x çıx 1 0 ola bilər. Buradan y-imiz mənfi 1 olacaq. Buradan x-imiz 1 olacaq. İndi y mənfi 1 olanda x-i tapaq. Bunlar ayrı-ayrı hallardır. Bizə verib ki, 3x üstəgəl y 8-ə bərabərdir. Siz y-in yerinə mənfi 1 yazanda buradan alırsınız ki, biri sağ tərəfə keçirirsiniz, sonra 3-ə bölürsünüz. X 3-dür. Yəni bu sizin birinci cütlüyünüzdür. x1, x1-i tapdınız, y1-i tapdınız. Bunlara belə yazaq da, cütlük şəklini göstərmək tələb olunmur bizdən. Bax, indekslərini yazıram. x1, y1. Baxın. İndi keçirəm ikinci halı tətbiq edirəm. Bizim ikinci tənliyimiz onsuz da verilmişdi. 3x üstəgəl y-in 8 olmağı. İndi x-in yerinə 1 yazıram. 3 üstəgəl y bərabərdir 8. Buradan y 5 çıxır. Bu da bizim ikinci köklər olduğu üçün x2, y2 yazırıq. Bizə deyir ki, x1-i x2-yə vur, yəni x-ləri bir-birinə vur, sonra da y-ləri bir-birinə vur və topla. X-ləri bir-birinə vuraq 3 ilə 1 idi. Y-ləri isə mənfi 1 ilə 5-dir. Yekun cavabımız olur 2, B variantı. Bu şəkildə. Bu neçənci sual idi? Uşaqlar nömrəsini yazmamışam. 40 yazmaq istəmişəm. Nə yazmaq istəmişəm bura? Uşaqlar. X yazmışam misalın nömrəsini. Yaxşı, bu 40-cı sual idi. İndi keçirik 41-ci suala. 41-də də eyni qayda ilə gedək. Baxın, x, y çıxılsın 2x, üstəgəl 3y, at altında bu tərəfə, sağda 0 qalsın. Sonra 2 qruplaşdır. Buradan x-i çıxardanda y çıx 2 olsun. Buradan da 3-ü çıxart, y çıx 2. Hər iki tərəfdə y çıx 2 ifadəsi yarandı. Onda mötərizənin içərisində x üstəgəl 3 qalır. Hasil 0-a bərabərsə vuruqlar 0-a bərabərdir. Ya birinci mötərizə 0-dır, ya da ikinci mötərizə. Birinci mötərizədən 0-a bərabər eləyəndə y2 tapırıq. İkincisindən isə x-i mənfi 3 tapırıq. İndi biz ikinci tənlikdən də istifadə etməliyik. Bizə verilmiş ki, 3x üstəgəl 5y bərabərdir 11.
Birinci y-in yerinə 2 yazanda, onda tənliyimiz belə olur. 3x üstə gəl, y-in yerinə 2 yazanda 5 2-yə vursan 10, bərabərdir 11. Düz tapmışıq, görən x-i. 3x bərabərdir 1, x bərabərdir x bərabərdir 1 böl 3. Bu belə. İndi x-in mənfi 2 olduğu qiyməti qoyaq. Buradan işləyəcək. 3 vur, x-in yerinə mənfi 3 daha doğrusu. Mənfi 3 qoyuruq. Üstə gəl 5y. Bunu biraz belə yazım ki, sığsın. Bərabərdir 11. İndi bu mənfi 9, üstünə 5y gələndə 11 edirsə, 5y-in cavabı 11-in üzərinə 9 gələndə 20, y bərabərdir 4 olduğunu alırıq. Bizdən tələb olunur x1, x2, yəni x-lərin qiymətləri, üstə gəl y1, y2 hasili. Uşaqlar, x1, y1 deyəndə birinci tərəfdə aldığınız köklər, x2, y2 deyəndə ikinci mötərizədən aldığınız köklər nəzərdə tutulur. Yəni, bu əslində deyir ki, 3də 1-i vur mənfi 3-ə, üzərinə gəl y1-i, yəni 2-ni vur 4-ə. 2-ni vur 4-ə, düz yazdım mı? 3-ü mənfi 3-ə vuranda mənfi 1, üstünə də 8 gələndə cavabımız çıxmır axı. Mənfi 1-in üstünə 8 gələndə cavab 7 edir. Bəlkə 2 vur 4, düz yazmışıq y-in cavabları. Haradasa hesab səhvi eləmədik ki. Yoxlayaq, x, y, 6-nı keçirdim o tərəfə. Ortaq vuruq çıxartdım. X mənfi 3, bu düz. Y-də 2, düzdür. 3x üstə gəl 5y 11-də yerinə yazdım. Y-in yerinə 2 yazanda x-i 3də 1 tapdım. Sonra x-in yerinə mənfi 3 yazanda isə 20-ni 5-ə bölərək y-i 4 tapdım. Bu da düz. İndi bizdən çıxmasını istəyib. Cəmini yox, fərqini istəyib uşaqlar. Burada deyir, çıxma qoy araya. Çıxma qoy. Mənfi 1-dən də 8 çıxanda cavabımız olsun mənfi 9. Cavab D variantı. Niyə demirsiniz ki, müəllim sizdən cəmini istəmir, fərqini istəyir, hə? Keçək 42-ci suala. 42. X kvadratı üstə gəl, y kvadratı ifadəsini bizdən soruşur. Təbii ki, köməkçi müxtəsər vurma ilə gedəcəm, amma hansı ilə toplaması verildiyi üçün toplaması ilə. Toplama x üstə gəl, y-in kvadratı çıxılsın 2xy şəklində açılır. X üstə gəl y-in cavabı a çıx 1 verilib. Bunun kvadratı çıxılsın 2 vur, x-y-in cavabı da a kvadratı çıx 7, a üstə gəl 12 şəklində verilib. Açaq, a-nın kvadratı çıxılsın 2a üstə gəl 1 çıx 2a kvadratı üstə gəl 14a çıx 24 bərabərdir. Olur mənfi a-nın kvadratı üstə gəl 12a, uşaqlar, baxın. A kvadratları mənfi a kvadratını verdi. 2a ilə, mənfi 2a ilə 14a, 12a-nı, birdən də 24 çıxanda mənfi 23. Bizdən soruşur ki, a-nın hansı qiymətində bu ifadə ən böyük qiymətini alar? Bu, paraboladır, qolları aşağı yönələn parabola. Qollar aşağı yönəldiyi üçün sizdən ən böyük qiyməti soruşur. Ən böyük, ən kiçik qiymət də tapmaqdan ötürü a-nın qiymətini soruşursa m-in düsturu var idi, yadınızdadır. N bunun ən böyük qiymətinin özünü bildirir. M isə həmin o ən böyük qiyməti a-ya neçə verdikdə alır onu bildirir. Biz düsturla yaza bilərik. Mənfi b bölünsün 2a. Parabolanın təpə nöqtəsinin koordinatlarında x koordinatı. Mənfi b deyəndə ikinci koordinat nəzərdə tutulur. 2 vurulsun a deyəndə birinci əmsal, yəni mənfi 1 nəzərdə tutulur. Mənfi 12-ni də götürüb mənfi 2-yə böləndə cavab 6C variantı. Və ya, uşaqlar, və ya mən xoşlayıram tam kvadrata yığmaqla və ya. Yəni, bəzi şeylər var ki, başa düşə geçsəniz daha yaxşı olur. Mənfi a kvadratı üstə gəl 12a çıxılsın 23 idi də bizdə. Bax, bunların ikisindən mənfini çıxardırsınız qarşıya, olur çıxılsın 12a. 23 ilə işiniz yoxdur. Yəni, 23 təsir eləmir bizdə.
buna, bu hissəyə. Burada mən a kvadratı çıxılsın 12a-nın üzərinə elə bir ədəd gəlməz ki, tam müxtəsər vurma düsturuna yığılsın. Bunda necə gəlirdi? 12-nin kvadratı, 12-yi 2-yə bölürdük 6, 6-nın kvadratını gəlməlisiniz. 36-nın gəldisə 36-nı da çıxmalısınız. Bu biraz vaxt aparan üsul ola bilər, amma bəzi şagirdlər bunu xoşlayır. Olacaq a açıq 6-nın kvadratı. Mötərizənin açısı olsaz mənfi 6 ilə mənfi 36, müsbət 36-nı, mənfi ilə mənfi 36, müsbət 36-nı belə. Yekunda belə bir ifadə mənfi a çıxılsın 6-nın kvadratı üstəgəl 13. Burada siz ən böyük qiymətin özündə görə bilirsiniz. Ən böyük qiyməti tapmaq üçün bu ifadəyə 0 deməlisiniz. Bu ifadəyə 0 deyirsinizsə, deməli ki, a-mız 6-dır. Ən böyük qiymətin özünü də soruşanda yerdə qalan bu 13 ən böyük qiyməti verir. Mən sizə iki üsulun ikisini də göstərdim uşaqlar. Kim necə əvvəlcədən öyrənibsə, o üsulla getsin. Düsturla gedəndə vaxtınız getmir, görürsünüz. Bu biraz uzun gedir. Düsturla vaxt qazanırsınız, rahat tapırsınız cavabı. Cavabınız C variantı oldu 42-ci sualda və biz növbəti sualla davam edirik. 43-də nə deyir görək. Deməli, 43-cü sualda da uşaqlar, 43-cü sualda baxaq görək, vuruqlara ayırma ilə geçsək bizə kömək edərmi? Aşağıdan 3-ü çıxarsam, 3-6 olan yerdən x üstəgəl 2y qalır. Gəlin yazaq da, birincini olduğu kimi saxlayıram. İkinci tərəfə baxın, x kvadratı, bunu da köçürdürəm olduğu kimi uşaqlar. Rahat olsun mənə yazmaq. Bunların ikisindən x-i ortaq vuruq çıxarsanız, x üstəgəl 2y olacaq. Çıx, buradan da 3-ü çıxarsanız, mənfini çıxartdığınız üçün işarə dəyişir. 6y-i 3-ə böləndə 2y. Hər iki tərəfdən x üstəgəl y ifadəsi, 2y ifadəsi yarandı. Burada qalır x çıx 3 bərabərdir 0. Hasilin 0-a bərabər olma şərti nədir? Ya bura 0-dır, ya da bura 0-dır. Deməli, bizim 2 dənə tənliyimiz olacaq. X üstəgəl 2y 0-a bərabər ola bilər və ya x çıx 3 0-a bərabər ola bilər. Əlavə olaraq bizim bir dənə də tənliyimiz burada var. Onu da gətirib hər ikisinin altında yazıram. Çünki bunları sistemləşdirib həll edəcəyik. Bax, bu bir kökü verəcək bizə. Bu birdir. İkinci rahatdır, ona görə ikinci ilə gedirəm. İkinci sistemə baxanda x-i orada görə bilirsiniz. X 3-dür. X-in qiymətini gətirib burada yerinə yazsanız, 3 üstəgəl y bərabərdir 7-dən y-i 4 alırıq. Deməli, bizim x, y cütümüz 3 və 4-dür. X, y hasilini istəyir bizdən, özdə modulda. 3 vurulsun 4 bərabər 12. Bu birinci halımız uşaqlar. İndi ikinci tərəfə keçirib baxırıq. İkinci tərəfdə sistemi tərəf-tərəfə çıxa bilərsiniz. X dərəcəsinin 2y-dən y çıxanda y, 0-dan 7 çıxanda mənfi 7. Y-in yerinə mənfi 7 yazanda x-in cavabını tapmalıyıq. Bu tənlikdə yazaq. X üstəgəl mənfi 7 yox, x çıx 7 yazsaq daha səliqəli görünər. X bərabərdir 14. X, y hasilini istəmişdi bizdən, amma modulda istəmişdi. X, y hasili modulda. Düzgün yazın. X-i 14 tapdınız, y-i mənfi 7 tapdınız. Modulda o da eləyəcək cavab 98. Birini 12 aldıq, birini 98 aldıq. Modulu böyük olanı soruşurdu. Cavab A olaraq götürüləcək. Keçirəm 44-cü suala uşaqlar. 44-ü də müxtəsər vurma kimi ayıra bilərsiniz, ya da əvəzləmə ilə gedə bilərsiniz. Gəlin müxtəsər vurma kimi göstərək. Deməli, x üstəgəl 3-ün kvadratı çıxılsın 4 2-nin kvadratı olduğu üçün 2 vur y üstəgəl 1 yazıb. Bax, 2 vur y üstəgəl 1. Ümumi kvadrat yazıram. Fikir verin, 4-ün yerinə 2-nin kvadratı yazdım. Onu biraz da açacağım uşaqlar. Mürəkkəb görüntü geçsin deyə. Vurub açsam mötərizənin içərisində 2y üstəgəl 2 olacaq. İndi kvadratlar fərqinə görə
Ayırırıq vuruqlarına. Bunları bir dəfə çıxmalıyıq. Çıxanda mənfi mötərizəyə təsir edib çıx 2 olacaq. Bir dəfə də toplamalıyıq. Üstəgəl 2y, üstəgəl 2 bərabərdir 28. Biraz səliqələşdirək. Birinci tərəfə baxsaq x çıxılsın 2y. Müsbət 3, mənfi 2 sizə verir müsbət 1-i. İkinci tərəfə baxsaq x üstəgəl 2y yaz. 3-ün 2-nin cəmi 5, hasil 28. İndi fikir verin, x çıxılsın 2-nin qiymətinin bizə 1 olduğu verilib. Bunun yerinə yazıram 1. 1-in üstünə, bax bu ifadənin yerinə 1 gəlin, üstünə də 1 gəlində mötərizənin cavabı 2. Onda olur x üstəgəl 2y üstəgəl 5, 28. Hər tərəfi 2-yə bölsəm, x üstəgəl 2y üstəgəl 5-i 28-i 2-yə bölürək 14 alıram. Buradan da x üstəgəl 2y tapsam 14-dən 5 çıxanda 9. Bu belə. X üstəgəl 2y-in cəmini soruşub bizdən. Nə yaxşı, bizi çox incit, x, y ayrı-ayrı soruşmuyub. Cavabımız D variantı. 45-ci sualla davam edirik. 45-də x kvadratı çıx y kvadratını siz müxtəsər vurma düsturundan açın. Nə olacaq? X çıx y vur x üstəgəl y. Cavabı 8. X çıx y-in cavabını 2 verib. 2-ni nəyə vursam cavab 8 eləyir? Təbii ki 4-ə. Onda belə çıxır ki x çıx y-in cavabı 2-dir. X üstəgəl y-in cavabı 4-dür. Mən yeni bir sistem burada alıram. Tərəf-tərəfə toplayanda bunlar gedir. 2x bərabərdir 2 ilə 4-ün cəmi. X tapanda 6-nı 2-yə böl 3. Bunu da apar yerinə qoy. Hesabla. Məsələn, bu tənlikdə yerinə qoysam, x-in yerinə 3 yazsam, 3-ün üstünə y gələndə 4 edirsə, y 1. Və məndən soruşub x-in üstü 4, üstəgəl y-in üstü 4. Yəni 3 üstü 4, üstəgəl 1 üstü 4. 81 ilə 1-in cəmi 82 olacaq uşaqlar, testinizin cavabı. 82. Artıq koddaşdırma suallarına çatmışıq. Keçirik 46-cı suala. 46-cı sualı nə edək uşaqlar? 46-cı sualda bayaq bir dənəsini işləmişdik buna aid uşaqlar. Gəlin buradan başlayaq. Y çıx x yazıb. Bunun cavabı 2-dir. Bax, bunun cavabını qoyuram yerinə. Onda sizin tənliyiniz belə olur. Y kvadratı çıx 3xy üstəgəl x kvadratı üstəgəl. Burada 2 var, burada da 9 var idi, 11. Bu belə. Toplananların yerini dəyişəndə nəticə dəyişməz. Bunların ikisinin yerlərini dəyişdim. Üstəgəl 11 bərabər 0 olduğu kimi yazıram. Bu hissəyə köməkçi müxtəsər vurma düsturunu tətbiq eləməliyəm. Mən baxıram sistemin ikinci tənliyini, görürəm çıxma verilib. Deməli, çıxma ilə əlaqəli düsturu yazacağım. Y çıx x-in kvadratı üstəgəl 2xy. Sonra misalın davamının olduğu kimi köçürdürəm. Yəni, mənfi 3xy üstəgəl 11. Y çıx x-in cavabı 2-dir. 2-ni kvadrata yüksəldəndə 4. Bunlara baxsanız mənfi xy verir sizə. Üstəgəl 11 bərabərdir 0. 4 ilə 11-in cavabı 15. Çıx xy bərabərdir 0. Xy də bərabərdir 15. Xy hasilini soruşmuşdu, cavab 15. Keçirik 47-yə. 47-də yenə eyni. İlk öncə bu hissəni sadələşdirək. Bu hissənin yerinə 2 yazırıq aparıb. Qalan hissəni yazacağım sonra. Pillə-pillə gedim ki, tam aydın olsun sizə. Hamısını birdən sadələşdirsəm, sizin üçün çətin ola bilər. İndi bu hissəni toplananların yerini dəyişərək yazacağım. 4xy olduğu kimi yazıram. Bu 2-ni də açsaq tərəfə 8-dən 2 çıx 6. Bura köməkçi düsturu tətbiq eləyəcəm. Baxıram sistemə, görürəm ki, toplama ilə əlaqəli bir ifadə verilib. Deməli, buna uyğun hərəkət etməliyəm. X üstəgəl y-in kvadratı çıx 2xy. Üstəgəl yenə 4xy bərabər 6 olduğu kimi. Bax, biz bunun yerinə yuxarıda x kvadrat üstəgəl y kvadratın yerinə aşağıdakı bu ifadəni yazdıq. X üstəgəl y-in cavabı 2 verilmişdi. 2-nin də kvadratı 4.
Mənfi 2xy ilə müsbət 4xy 2 dənə xy verir. Orada 2xy bərabərdir 6-dan 4 çıxanda 2. Buradan xy hasilini alıram 1. Və məndən 47-ci sualda da xy hasil soruşmuşdu. Cavab olacaq 1. 48-ci sualla davam edirik uşaqlar. 48-də deməli. Neyniyə bilərik? 4xy keçirsəm bu tərəfə düstur olduğunu görəcəm. Baxın uşaqlar. Biraz da göz açıq olmalısınız ki, nəyin düstur olduğunu görə biləsiniz. 4xy keçirdib bu x kvadratın yanında yazıram. Sonra misalın davamının olduğu kimi yazıram. Bax, bu düstur nəyin açılışıdır? 3'ü bir yerdə. X çıx 2y-in mötərizədə kvadratıdır, düzdürmü? Və x çıxılsın 2y-in cavabı 15 verilib. 15'in kvadratı 225 eləyəcək. Oradan x'i tapanda 73 gəlir cavab. Yox, düz hesablamadım, elə bil. 22'ni 5'ə böləndə 73 hardan gəldi ha uşaqlar? 22'ni 5'ə böləndə 4 dəfə, 25'də də 9 dəfə. X 49'dur. X 49 ise y tapmaq üçün biz tənliyin ikincisindən istifadə edək, tənliklər sistemini. Çünki burada daha rahatdır da hesablamaq, balaca tənlikdir. Buradan alırsınız mənfi 2y bərabərdir 15'dən 49 çıxanda mənfi 34. Y də bərabərdir 17. Bizdən xy hasilini soruşur 48'də. Xy hasilini tapanda düz hesabladıq mı hər şeyi uşaqlar? Qoy görək. Müəlliməniz 225'i 5'ə düz bölməyib uşaqlar. Neçə düşür 225'i 5'ə bölündə? Bölün görək. Düşür 45. Ümid edirəm siz bu səhv etməmişdiniz uşaqlar. Ümid edirəm köçürə getmirdiniz. Bu 45'dir. 45'i yerinə qoyanda mənfi 2y bərabərdir mənfi 30 olacaq. Y də bərabərdir 15. 45'i 15'ə vur deyir. 45'i də 15'ə vuranda cavabımız olacaq 675. Belə. Keçirik 49-cu suala. Deməli, burada da 2xy keçirdim bu tərəfə ki, düstur olsun. X kvadratı çıx 2xy üstə gəl y kvadratı. Bax, 2xy keçirdim, özdə ortada yazdım ki, düsturun formasını tam aydın görəsiniz. Bu x çıxılsın y-in kvadratını verir. X çıxılsın y 6'dır. 6'nın kvadratı 36. 36 bərabərdir 3x, x bərabərdir 12. X 12-dirsə, bizə deyir ki, x çıxılsın y bərabərdir 6. X-in yerinə 12 yazanda, 12'dən y çıxanda 6 qalırsa, deməli y 12'dən 6 çıxanda 6'dır. X, y hasilini soruşur. 12 vurulsun 6, cavab olacaq 72. 50-ci sual. 50-ci sualda bir kəsir verilir və kəsirin qiyməti 0-a bərabərdir. Uşaqlar, kəsirin qiyməti 0-a bərabərsə, kəsirin surəti 0 olmalıdır. Bax, bu belə. Məxrəci isə 0 ola bilməz heç vaxt. Məxrəc 0 olanda 0-a bölmə əməli olmadığı üçün kəsirin qiyməti mənası yoxdur. Bu demək ki, biz x-in cavabını hardasa gedib mənfi 3 tapsaq, onu götürməyəcəyik. İndi birinci tənliklə davam edirəm. X çıx y bərabərdir 2. Bu belə. Bunu belə yazırıq, saxlayırıq. Sonra nə verir? Bizə deyir ki, 2x kvadratı üstə gəl y kvadratı çıx 2xy bərabərdir 13. Burada x çıx y ifadəsi yaratmalıyam. Bundan ötürü, bax, bunu toplananları ayıracağım. 2x kvadratın x kvadratı üstə gəl x kvadratı göstərəcəm. Niyə belə yazdım? Kim deyər? Bu 3 dənə bizə düstur versin deyə. Hansı düsturu? X çıx y-in kvadratı. Sadəcə toplananların yeri dəyişdi. X çıx y-in cavabının 2 olduğu verilmişdirsə, onda kvadrat onun eləyəcək 4. Buradan da x kvadratı bərabər 13'dən 4 çıxanda 9. Kvadratı 9 edən 2 dənə ədəd var. Ya 3, ya mənfi 3.
Biz də yuxarıda şərtdə qeyd etmişik ki, x -3 ola bilməz. Deməli, x-in cavabı 3-dür. Və əlavə olaraq nə bilirik? Bilirik ki, x-dən y çıxanda 2 qalır. Əgər x-in cavabı 3-dürsə, 3-dən y çıxanda 2 qalmışsa, deməli, y 1 imiş. Məndən soruşub x üstəgəl y hasilini. X-imiz 3, y-imiz isə 1. Yekun cavabımız olacaq 4. 50-ci sualın cavabı 4. 51-ci sual. Kəsirin qiyməti 0-a bərabərdir. Kəsirin qiyməti 0-a bərabərdirsə, deməli, kəsirin sürəti 0-dır. Sürəti 0-dırsa yazırıq x çıx y çıx 3 bərabərdir 0. Buradan alırıq x çıx y bərabərdir 3. Kəsirin məxrəci 0-a bərabər ola bilməz. Ona görə bu y üstəgəl 2-yə şərt qoymalıyıq ki, 0 olmasın. Yəni y 0-dan 2 çıxanda -2, y -2 olmayacaq. Əgər belə bir kök tapsaq, onu götürməli deyilik. İndi ikinciyə baxaq. X kvadratı üstəgəl 2y kvadratı çıx 2xy bərabərdir 13. Baxanda nə görməlisiniz? Görməlisiniz ki, müxtəsər vurma düsturuna oxşuyur, amma bu 2 artıqdır. Ona görə bunu 2y kvadratın y kvadratı üstəgəl y kvadratı kimi parçalayacaqsınız. Və toplananların yerini dəyişək. Baxın, x kvadratın birinci yazıram. Sonra 2xy yazıram. 2xy yazıram. Sonra bu y kvadratın birini yazıram. Axırda y kvadratın. Yəni, toplananların yerini dəyişmişəm sadəcə. Ona görə ki, bunun düsturu olduğunu görə biləsiniz. Bəzi uşaqlar baxan kimi görür, heç yerlərini dəyişməyə ehtiyac yoxdur. Görə bilmirsinizsə, dəyişə bilərsiniz. X çıxılsın y-in cavabı 3-dür. Onda 3-ün kvadratı olacaq 9. 9-un üstünə y kvadratı gələndə 13 edir. Deməli, y-in kvadratı 4-dür. Kvadratı 4-dürsə, y 2 ola bilər və yaxud -2 ola bilər. 2 və -2 ola bilər, amma biz şərt qoymuşuq ki, -2 olmasın. Çünki məxrəc 0-a çevirir. Ona görə y-in cavabı 3-dür. Y-in cavabı 3-dürsə, x-in cavabını aparıb bu sadə tənlikdə yerinə qoyub tapaq. Deməli, x çıx, y yazmıram, yazıram yerinə 2, bərabərdir 3, x bərabərdir 5. X-y hasilini soruşur. O da eləsin 5 vur 2, cavab 10. Deməli, bu testin cavabı 10. 52 ilə davam edirik uşaqlar, 52. 52 sualda birinci tənliyi x üstəgəl 6y bərabərdir 13 verib. İkinci tənliyi 1-i keçirdib o tərəfə vuruqlarını ayırmalıyıq. Bundan işləmişik yuxarıda. 1-i keçirirsiniz bu tərəfə. Buna aid 2-3 dənə işlədik uşaqlar. Yəni, sərbəst getməlisiniz. Əgər diqqətlə qulaq asmışsınızsa dərsə, bunu artıq sərbəst həll etməlisiniz. Yox, əgər telefona baxa-baxa, fikriniz TikTokda ola-ola qulaq asmışsınızsa, təbii ki, heç nə öyrənə bilmərsiniz. Deməli, ortaq vuruq çıxardırsınız, y çıxılsın 1, x çıxılsın. Bu mötərizənin ortaq vuruq çıxartdığınız zaman burada 1 qalır. Hasil 0-a bərabərsə, vuruqlar ayrı-ayrı 0 olmalıdır. Ya bura 0-dır və ya ikinci tərəf 0-dır. Deməli, birinci tərəf 0-dırsa y 1-dir, ikinci tərəf 0-dırsa x 1-dir. Bizim əlavə olaraq bir tənliyimiz verilmişdi. X üstəgəl 6y bərabərdir 13. Bunu ikisi üçün də yazıram. Çünki sistem kimi bir növ həll eləyəcəyik. Yəni, bu bir kök olacaq, bu bir kök. Y-in yerinə 1-i yazanda x üstəgəl 6, 13. Buradan x-i 7 alırıq. İkinci tərəfdə x-in yerinə 1 yazanda 1 üstəgəl 6y 13-dən. Oradan 6y 12 alırıq. Y-i də alırıq 2. Məndən nə sorur? Mənə deyir ki, x-dən aldığınız qiymətləri vur, sonra y-dən aldığınız qiymətləri də vur, onların fərqini tap. X-i biz 1 tapmışıq. Burada 1. Baxın, yuxarıda 1 tapmışdıq. Bir də 7. Yəni, deyir ki, 1-i 7-yə vur. Çıx, y-in qiymətlərini isə tapmışıq. Birini 2, birini 1. Baxın. 1 vur 2. Yəni 7-dən 2 çıx, cavabım 5 olacaq.
Və 53-cü sualla davam edirik. Eyni uşaqlar, 53-ü eyni bunun kimi gedəcəksiniz. Birinci tənliklə işimiz yoxdur, çünki ən sadə formada verilib. İkinci tənliyə baxaq. Sağda 0 saxlamaq məqsədi ilə 3-ü keçirdim bu tərəfə. 2-2 götürüb vuruqlarını ayıraq. Buradan məsələn y-i çıxarda bilərsiniz. Buradan heç nə çıxmır, amma bunu mötərizədə yaza bilərsiniz ki, ayrıca görünsün. Və hər iki tərəfdə x çıxılsın 3 var, onda y üstəgəl 1 bərabərdir 0. Hasil 0-a bərabərsə vuruqlar ayrı-ayrı 0-dır. Ya bu 0-dır və ya bu 0-dır uşaqlar. Birinci tərəf 0-dırsa x 3-ə bərabərdir, ikinci tərəf 0-dırsa y -1-ə. Bizim əlavə olaraq bir tənliyimiz verilmişdi. 6x üstəgəl y 5-ə bərabərdir. Bunu hər ikisinin altında yazıram. Birinci cütlüyü həll etsəniz, x-in yerinə 3 yazanda 6-nı 3-ə vuranda 18, üstəgəl y bərabərdir 5-dən y-i alıram -13. İkinci cütlüyə baxsam, y-in yerinə -1 yazanda alırsınız 6x bərabərdir 6, x-i 1. Baxın, aldığınız bu birinci x-in birinci qiyməti, y-in birinci qiymətidir. Sonra sağ tərəfdə aldığınız cütlü x-in ikinci qiymətindən y-in ikinci qiymətləridir. Bizə deyir x1, x2 hasilindən y1, y2 hasilini cəmlə. Bunlar cəmlə deyir. 53-ü yazırıq çünki bayaqki kimi çaşdırmayaq özümüzü. Deməli, x-in birinci qiyməti 3-dür, x-in ikinci qiyməti 1-dir. Baxın, 1, 3. Üstəgəl y-in birinci qiyməti -13, y-in ikinci qiyməti -1. 3-ü 1-ə vuranda 3, üstünə də 13-ü 1-ə vuranda 13 gəlsəm, cavabım eləyəcək 16. Və ikinci tənlik, 54-cü tənliklə daha doğrusu davam edirik. 54, 55, 2 dənə sualımız qaldı bölmədən. Uşaqlar, 3y çıx 1-in kvadratı bərabərdir. Bizə verib sağ tərəf. Sağ tərəfdə baxanda görürük nəyin açılışıdır. 3x çıx 1-in kvadratının. Çünki 9x kvadratı 3x-in, 1 isə 1-in kvadratıdır. Hasillərin ikimisi də 6x-dir. Deməli, kvadratlar 2 ədədin kvadratı o vaxt bir-birinə bərabər olar ki, bunların ya özləri bir-birinə bərabərdir, ya da biri digərinin əksidir. Yəni, məsələn, 3y çıxılsın 1 bərabərdir. O birikisinin əksinə götürün. 1 çıxılsın 3x. Başa düşdünüz? Ya 5-in kvadratı bərabər 5-in kvadratı yaza bilərsiniz, məsəl üçün deyirəm də. Ya da 5-in kvadratı bərabərdir -5-in kvadratı yaza bilərsiniz. Eyni cavabları verir. İkisi də 25 verir. Ona görə əgər hər tərəfdən kvadratları atırsınızsa, burada iki hal mümkündür. Ya birinci tərəf ikinci tərəfə bərabərdir, ya birinci tərəf ikinci tərəfin əksidir. Gəlin bura və ya da yazaq. Və ya. İndi birincini sadələşdirəndə 3y çıx 3x, bu -1-lər gedir hər tərəfdən, bərabər 0 alırsınız. 3y bərabərdir 3x, 3-ləri də ixtisar etsəniz, y x-ə bərabərdir. Belə bir ifadə aldınız. İkinci tərəfə baxaq. 3y, bu 3x-i keçirdim bu tərəfə, üstəgəl 3x, birlər sağ tərəfə keçir 2, x üstəgəl y-i tapmaq üçün 3-ü çıxardırsınız və alırsınız y üstəgəl x bərabər 2/3. İndi tənliklər sisteminin ikinci tənliyinə gedib baxırsınız. Bizə deyir ki, x üstəgəl y 2-dir. Amma biz burada ikincidə aldıq ki, x üstəgəl y 3-2. Deməli, bu ola bilməz. Çünki eyni bir ədəd, 2 ədədin cəmi həm eyni zamanda 3-2, həm də 2-yə bərabər ola bilməz. Ona görə birinci aldığımız y bərabər x ifadəsi doğru ifadədir. X üstəgəl y cavabın 2-yə bərabər vermişdi. Y-in yerinə də x yaz deyir. Onda belə çıxır ki, 2x 2-yə bərabərdir, x 1-ə bərabərdir. X 1-ə bərabərdirsə, y x-ə bərabər olduğu üçün y də 1-ə bərabərdir. Və bizdən 2x üstəgəl y cəmini soruşub, yəni 2 vurulsun 1, üstəgəl y-in cavabı 1. Yekun cavabımız 3 olacaq. 54-cü testin cavabı 3 və keçirik 55-ci suala, sonuncu sualımıza. Sağ tərəfi deyin görüm nəyin açılışıdır? Nəyin açılışıdır bu üçü bir yerdə?
4x çıx 1'in kvadratı. Bəli, çünki 4x-in kvadratı 16x kvadratı, 4x-i 1-ə vurub 2-yə vursanız 8x və 1-in kvadratı 1. 2 ədədin kvadratı o vaxt bir-birinə bərabərdir ki, bu sol tərəfdəki ədədlə sağ tərəfdəki ədəd bir-birinin eynisidir və ya bir-birinin əksisidir. Və ya biri digərinin əksi, çünki əks ədədlərin də kvadratları bir-birinə bərabərdir. Əksin yazanda 1 çıx 4x olur o. İndi birinci tərəfə baxsanız, 4y keçirdirəm bu tərəfə 4x bərabərdir. 3-ü sağ tərəfə keçirsəm -4. Buradan 4-ü ortaq vuruq çıxarsam, alıram y çıx x bərabər -4 və hər tərəfi 4-ə bölsəm, y çıx x bərabərdir -1. Mənfiyə vurub biraz da səliqəli yazsam, x çıx y 1. İkinciyə baxsaq, 4y, bu 4x-i keçirdirik sol tərəfə, 4x bərabərdir, 1-dən 3 çıxanda -2. 4-ü ortaq vuruq çıxarsınız, y üstəgəl x bərabər -2, oradan alırsınız y üstəgəl 2, -2-ni 4-ə bölsəniz və ixtisar etsəniz, -1/2. Amma bizə verib ki, tənliklər sisteminin ikinci tənliyində x üstəgəl y cavabı 3-dür. 3-dürsə, onda bu -2-də 1-dir dediyi ifadə doğru ifadə deyil. Yəni, bunu götürmürük kök kimi. Biz sol tərəflə işləyirik. X üstəgəl y-in cavabını 3 vermişdir. Bunların ikisini sistemləşdirək. Y-lər geçsin 2x4, x2. X-in cavabı 2-dirsə, ikinci tənlikdə yerinə qoysam, 2-nin üstünə y gələndə 3 edirsə, y 1-dir. Məndən tələb edir x üstəgəl 2y. X-in cavabı 2, üstəgəl 2y. Yəni 2 vur 1, cavabınız olacaq 4. Deməli, sistemlərin də 3-cü başlığını izah etdik. Növbəti bölmə hər iki tənliyi 2 dərəcəli və daha yüksək dərəcəli olan tənliklər sistemi olacaq uşaqlar. Bildirmək istəyirəm ki, dərslərimizdə qeydiyyat aktivdir. 9, 10, 11-ci siniflər üçün. Eyni zamanda sınaq qrupları da aktivdir. Məlumat almaq üçün gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Hələlik.